bilmədim qış haçan gəldi. Gərək özümə yuva tapam. Rəngdə də qarxı olar. Başı bir rəngdə, pətə bir rəngdə. Boz, avar, Dikəllər. Bu ağaçda necə tutur? Yatmağa da qoymurlar. Özünü nə üçün asmısan? Nə eləyirsən burada? Özümə ev axtarıram. Ev. Dost, gəl evimdə biraz isin, sonra özünə ev axtararsan. Gəl, düş aşağı. Sən evimi göstərərəm istəsən, yox, istəsən qalarsan. Oradan girirsən və keçirsən işimin altına. Yaxşıdır. Xoşuma gəlir. Mən razım. Məni xoşda gəlmədi evim.
Bir, iki, sənin evin ev deyil. Yemək xanadır. Özüm bil. Bir, qar, bu nədir? Sən niyə qırırsan? Evimi bərkidirəm. Qar, qar, mən də ev tikmək istəyirəm. Mən də ev tikmək istəyirəm. Qar, qar. Gələk göstərim. Gəl dalımca, gəl. Qar, qar, qar. Heç suda da yuva olar. Ver. Hara belə uçursan, ayqar quş? Yuvama. Qar? Yuvanda mənə də yer olar. Aha. Qar. Mənim yuvamda sənə yer tapılar. Sarsaq. Baxın, baxın görün, ey baxın var. Mənim evim hamının evindən yaxşı oldu.